Kito nokta az, güzel kız nokta biz, kaldım nokta usaydınca. Hansı saytı maraqlıdır, gəzib soraqlanırsan. Xalqın nöqtə ruya gəlib, sən ora bağlanırsan. Maraqlıdır vida nöqtə, azla maraqlanırsan. Tanışlığa maraqlı yerdi, dostum. Tanışlığa maraqlı yerdi, tanışlığa maraqlı yerdi, dostum. Tanışlığa maraqlı yerdi. Vurub enter düyməsini, parolu geriyə qaytarım. Adminlər kimdir, onlara xahiş edeyim, yalvar. Və gözəl qız nöqtə bizdə istədiyimi axtarım. Tanışlığa maraqlı yerdi, dostum. Tanışlığa maraqlı yerdi, tanışlığa maraqlı yerdi, dostum. Tanışlığa maraqlı yerdi. Sözü ilə qoymuş izi, bir-birimizə tanış edir, yaxınlaşdırır bizi. Augustin azadı deyim, Nihan Kobra Təbrizi. Hələ deyim adminlər kimdi, hələ deyim adminlər kimdi. Tanışlığa maraqlı yerdi, ay, tanışlığa maraqlı yerdi. Hələ ki onlarında sözü, söhbəti var bu yerdə. Bir-birinə çox maraqlı diqqəti var bu yerdə. Nervi çatqa poyrazında hörməti var bu yerdə. Tanışlığa maraqlı yerdi, dostlar. Tanışlığa maraqlı yerdi, tanışlığa maraqlı yerdi. Adı bəllidirsə, biz eləmirik bərbərək. Öz gücümüzü, hörmətimizi əməllərlə göstərək. Bu saytın vuran gözdür, amma dəcəldir mələk. Tanışlığa maraqlı yerdi, dostum. Tanışlığa maraqlı yerdi, tanışlığa maraqlı yerdi, dostum. Tanışlığa maraqlı yerdi. Ay kanında bu saytdə heç qaratmayın qanım. Bizdə bu saytdə varıq, sizə deyirik açsan. Bir də adını unutmarıq, yerdə kamranım. Tanışlığa maraqlı dostu, tanışlığa maraqlı dostu, tanışlığa maraqlı yerdi.